sosial müavinətlərin məbləğinin artırılması haqqında Azərbaycan Respublikası Prezidentinin 2013-cü il 29 avqust tarixli 973 nömrəli fərmanında dəyişiklik edilib. Bununla bağlı Prezident İlham Əliyev fərman imzalayıb. Fərmana əsasən yaşa görə müavinət 130 manatdan 180 manata, birinci dərəcə əlilliyi olan şəxslərin müavinəti 150 manatdan 220 manata, ikinci dərəcə əlilliyi olan şəxslərin müavinəti 130 manatdan 180 manata, üçüncü dərəcə əlilliyi olan şəxslərin müavinəti 110 manatdan 120 manata artırılır. Bundan başqa dəyişikliyə görə sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqların müavinəti 150 manatdan 200 manata, ailə başçısını itirməyə görə müavinət 80 manatdan 100 manata, müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının uşaqlarının müavinəti 100 manatdan 120 manata, valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların qəyyumlarına müavinət 100 manatdan 120 manata, 1 yaşına dək uşağı olan az təminatlı ailələrə müavinət 55 manatdan 70 manata, övladlığa götürülən uşağa görə müavinət 160 manatdan 200 manata, övladlığa götürülən sağlamlıq imkanları məhdud 18 yaşına dək uşağa görə müavinət 480 manatdan 600 manata, uşağın anadan olmasına görə bir dəfəlik müavinət 200 manatdan 300 manata, dəfn üçün bir dəfəlik müavinət 300 manatdan 350 manata qədər artırılıb. Bu fərman 2022-ci il yanvarın 1-dən qüvvəyə minir.